Məhkəmə prosesindən bağlı hakimin yenə əsassız təxirəs olmasına bağlı fikirləriniz var, Tomas? Gördüyünüz kimi, bugün də növbəti fars yaşandı. Ali məhkəmədə oğlunun xarici çıxışı ilə bağlı kasas şikayətimizə baxılırdı. Ali məhkəməyə gəlib gedən, burada proseslərdə iştirak edən ictimai fəallar da, jurnalistlər də gözəl bilir, deməli, vəkillər isə bunu hamıdan yaxşı bilir ki, Ali məhkəmədə işlərə baxılarkən, bu, deməli, sonuncu instansiyadır, kasasiya şikayətlərinə baxılarkən, tərəflərin 100% iştirak etməyəndə də iclaslar təxirə salınmır və bu işlərə baxılır tərəflərin iştirakı olmadan. Deməli, məhkəmədə biz iştirak edirdik, iddiaçı iştirak edirdi. Qarşı tərəf, cavab bir tərəf gəlməmişdi. Onu da nəzərinizə alım, nəzərinizə çəkmək istəyirəm ki, qarşı tərəf heç apellyasiya şikayət deməli instansiyasında da iştirak etməmişdi. Öz deməli iddialarını müdafiə etməmişdi. Onun yerinə o iddiaları dövlət məhkəmə dövlət adına mənə qarşı irəli deməli oğluma qarşı irəli sürmüşdü ki, yəni uşağın mənafelərini üstün tutularaq uşağın istirahət və təhsil hüququ məhdudlaşdırılmalıdır. Yəni, bu qədər absurda qədər varıb, belə bir qətnamə qəbul etmişdir. Mən indi burada sizin iştirakınızdan istifadə edərək göstərmək istəyirəm bəzi sənədləri. Hakimiyyət bu məsələdə mənim oğluma qarşı bu faşist metodlarını tətbiq edərkən, deməli, uşağın atasından deməli, istifadə edir. Güya ona görə uşağın xarici çıxışı məhdudlaşdırılıb. Baxın, sizin qarşınızda deməli, Nəsim Rayon İcra Şöbəsinin deməli, 29-cu ay 2014-cü il tarixli aktı var. Həmin aktda göstərilir ki, icra məmurları uşağın valideynlə atasına müraciət ediblər. Onunla əlaqə saxlayıblar, telefon nömrələri də var və tələbkar bildirib ki, işdən çıxa bilmədiyi üçün uşaqla görüşə gəlmir. Daha bir belə akt 8 oktyabr 2014-cü tarixli aktdır. Yenə də bildirir, yazılır ki, işlərin telefonla əlaqə saxlanıldı və tələbkar deməli tələbkarın iş olduğundan uşağı ilə görüşə gələ bilmədiyini bildirdi. Bu səbəbdən də deməli həmin görüş təxirəsi o baş tutmadı. 2014-cü ildə belə dəfələrlə Nəsim Rayon İcra Şöbəsi uşaqla görüş təşkil eləmək istəyir. Təbii ki, uşaq da qəbul etmir həmin şəxsi. Deməli, o şəxsin özünün də vaxtı olmayıb, imtina eləyib uşaqla görüşdən və nəticədə həmin şəxs, deməli, Nəsim Rayon İcra Şöbəsinin davamlı, deməli, görünür o görüş təşkil etmək çabalarından bezir və rəsmi ərizə ilə müraciət edib Nəsim Rayon İcra Şöbəsində. Bu ərizəni də mən sizə göstərirəm. Həmin ərizə 24 oktyabr 2014-cü tarixli ərizədir. Ərizədə göstərilir ki, Azərbaycan Respublikası Ali Məhkəməsinin deməli, qərarına əsasən oğlum Toğrul ilə görüşlərimlə əlaqədar nəzərə çatdırmaq istəyirəm ki, hazırda vaxtımın olmaması ilə bağlı, işlərimin çox vaxtım olmasıla bağlı icra vərəqində göstərilən vaxtlarda görüşə gələ bilmirəm. Göstərilənləri nəzərə alıb icra vərəqini vaxtım olana kimi icra etmədən məhkəməyə geri qaytarmanızı xahiş edirəm. Yəni, adam rəsmən uşaqla görüşdən imtina edir, uşaqla görüşlə bağlı məhkəmə qərarının geri qaytarılmasını istəyir. Bundan sonra gördüyünüz kimi 30 oktyabr 2014-cü il tarixində deməli, icra edilməyən və qismən icra edilən icra sənədlərinin məhkəmə və digər orqana qaytarılması ilə bağlı Nəsimi rayon icra şöbəsinin qərarı qəbul edilir. Həmin qərar icra şöbə ədliyyə qulluqçusu icra məmuru Tural Ədilov tərəfindən imzalanır və nəhayət deməli, həmin qərara əsasən bu sənəd Ali Məhkəməyə, yəni cavabdehin istəyinlə uşaqla görüşlə bağlı məhkəmə qərarı Ali Məhkəməyə qaytarılır ki, yəni cavabdeh istəmir, bu görüşlərdən özü imtina edir. Və burada da görürsünüz ki, deməli, Ali Məhkəmənin hakimi Cənab İslam Əliyevə vaxtilə bu uşaqla görüşlə bağlı qərardatı deməli, qüvvədə saxlayan hakimdir, Ali Məhkəmə kollegiyasının sədri olub. Orada yazılır ki, hörmətli İslam Məlim, Azərbaycan Respublikası Ali Məhkəməsinin 20 may 2014-cü tarixi icra sənədi icra məmurunun qərarı ilə birlikdə sizə qaytarılır. Deməli, bu sənəd Ali Məhkəməyə qaytarılıb və həmin şəxsin, mənim uşağımla son illər ərzində ümumiyyətlə bir dəfə də görüşü olmayıb. Mən ötən 2018-ci ilin deməli, payızından məhkəməyə görüşlə bağlı, uşağın xarici çıxışı ilə bağlı məhkəməyə ərzə ilə müraciət etdiyim müddətdə də bir dəfə olsun görüşlə bağlı müraciət olmayıb. Zaten ola da bilməz, çünki artıq icra sənədi məhkəməyə qaytarılıb. Uşaqla heç bir görüş olmur və həmin şəxsi bəhanə edib mənim uşağıma qarşı bu faşist metodları ilə təzyiq göstərmək, mənim siyasi fəaliyyətimə görə məni təzyiq göstərmək bu çox rüsvayçı bir hadisədir və mən hesab edirəm ki, Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyətinin bu davranışı
yaşlarına öz layiqli qiymətini verməlidir. Uşağın 15 yaşı var. Uşaq deməli xarici dillər oxuyur, öyrənir. Xarici təhsil almaq istəyir. Kurslara getmək istəyib dəfələrlə. Dil öyrəndiyi, alman dili, ingilis dili öyrəndiyi kurslarda yoldaşlarla birlikdə yay deməli düşərgələrinə getmək istəyib. Xarici deməli istirahət məqsədinə getmək istəyir. Bunların hamısından mənim övladımı məhrum ediblər və bir səbəb belə ortada olmadan, yeganə səbəb mənim siyasi fəaliyyətimdir. Özünüzə də göstərdim sənədləri. Yəni, bir hüquqa əsas yoxdur. Yeganə səbəb mənim siyasi fəaliyyətim. Bugün də məhkəmə işə ona görə baxmadı ki, iki dəfə ona görə, deməli, iclası ona görə qanunsuz bir şəkildə təxirə saldı ki, yəqin ki, bu iki həftə ərzində yenidən həmin o cavabdehi tapacaqlar, onu məhkəməyə yenə gətirəcəklər və onu məcbur edəcəklər, ona qarşılı şərt qoyacaqlar ki, ya işdən çıxaracaq, ya, bilmirəm, sənin o anana 50 min söz vermişik ki, mənim məhkəmələ bağlı məhkəmə mənəcərimə verir. Həmin o 50 mini sənə verməyəcək, hansı bir formada ona təzik edib gətirəcəklər ki, deməli, oğlunla 15 ildə maraqlanmayan, bir dəfə görüşməyən atanın qəlbində övlada qarşı birdən-birə o qədər məhəbbət oyanıb ki, o məhəbbət hətta uşağın təhsil almasına da mane olmalıdır, uşağın istirahətdə də məlum olmalıdır, uşaq istirahətdən, təhsildən, hər şeydən imtina edib sadəcə Azərbaycanda oturmalıdır ki, 5 ildən sonra ya 10 ildən sonra birdən atasının yadına düşər ki, gəlib o uşaqla görüşsün. Bu sadəcə rüsvayçılıqdır, bu Azərbaycan hakimiyyətinin bir də deyim ki, siyasi müxaliflərə qarşı və ən dəhşətlisi bizim övladlarımıza qarşı, bizim uşaqlarımıza qarşı faşist metodlarından istifadəsidir, diskriminasiyadır və mən bunu edən insanları lənətləyirəm.